başkomandanım emir gözlerik. Ali başkomandanım emir gözlerik. Kahraman askerik alperenlerik. Kahraman askerik alperenlerik. Karabağ bizimdir, Karabağ Azerbaycan'dır. İnsanı məhkum etmək olar, lakin şücayəti, mərdliyi, vətənpərvərliyi və fədakarlığı boğmaq olmaz. Milli mənsubluğuna görə fərqlənən bu keyfiyyət insanın daxili gücünün, qətiyyətinin, bəzən də barışmazlığın, ədalətsizliyə qarşı mübarizliyin nümunəsi, məkanı isə müqəddəs sayılan şəhidlik zirvəsi olur. 44 günlük müharibədə haqsızlığın üstündən haqqa körpü salan oğullarımız şəhidlik zirvəsini daha da əbədiləşdirdilər. Haqq bayrağını qaldıranlar düşmənin qara bağrını öz şücayəti və hünərləri ilə dəldilər. Belə əbədi yaşar qəhrəmanlardan biri idi xüsusi təyinatlı qüvvələrin giziri Əliyev Marif Təbrizoğlu. Müstəqilliyimiz, ərazi bütövlüyümüz uğrunda qurban gedən şəhidimiz hər qarış yurd yeri üçün canından keçərək müasir qəhrəmanlıq tariximizin səhifələrini, dönməzliyi, ölümün gözünə dik baxmaq bacarığı ilə yazdı. Azərbaycanın hər bölgəsində an yeri kimi müqəddəslik qazanmış şəhidlər xiyabanında əbədi məskən salmaqla gənclərimizə örnək oldu. Uşaqlığından qeyratda olmuşdu. Müəllim əvvəldən elə anaya, atıya, qardaşlarına bağlı uşaq idi. Mən bir kərəm xəstələndim, ağır əməliyyat keçirdim. Elə yalvarırdı ki, mənə ayla, Nura, sən get də. Mən onun sayəsində getdim, çıxdım həkimə, əməliyyat olundum. Müəllim elə uşaqlıqdan çox saf uşaq idi. Biri yanında ağlayırdı, ondan qabağa ağlayırdı. Mən anamın bir də qonşular var idi, dədə yurdumda. Adı Elmirə xala idi. Biz onlarla çox-çox yaxın qonşu olmuşuq. İndi də qızı ilə bacı kimiyəm. Bir kərəm anam onun qəlbinə dəymişdi anasının. Gəldim, gördüm işdən ki, bu ağlayır. Dedim, ana qurban, nüşə ağlayırsan? Dedi ki, nənə Elmirə nənənin qəlbinə dəyib. Mənə pis təsir elədi. Dedim, ana qurban, sən narahat olma ki, mən gedim nənəyə görə. Elmirə nənədən üzr istəyərəm. Elə o xasiyyətlə də, o xarakterlə də böyüdü. Qardaşlarını çox istəyirdi. Hamını çox istəyirdi, Marif, çox-çox. Marif, deməli, 2013-cü ildə əsgəri getdi, elə xüsusi təyinatlara düşdü. Əsgərlikdən mənə zəng elədi ki, ana, tay vəziyyət belədir, mən hərbidə qalmaq istəyirəm. Mən ona dedim ki, anın qurbanı, həyat səndir, nə tərsiz sən, bax elə. Yəni ki, özün bilərsən də, çox üstünə gedmədim. Çünki mən özümə söz vermişdim ki, onlar çox zülümlə böyümüşdülər, çox əziyyətlə, üç uşağın üçüdə. Mən əvvəldən söz verdim ki, onların ağıllı sözlərinə heç vaxt rədd sözü deməyəcəm. Ona görə mən ona qarşı gelmədim. Dedim, anın qurban, nə tərsizsən, elə də olsun. Marif orada da həm səsinə görə qaldı, həm də ki, Marifin gözəl əlindən əl qabiliyyəti vardı. Gözəl rəsimlər çəkirdi. Elə əsgərlikdə elə bütün plakatları elə Marif çəkirdi. Mən o insanın dəlisiyəm, mənə öl desə öləsiyəm. O mənim ömrüm, həyatım, mən də yarımın nəfəsiyəm. O mənim ömrüm, həyatım, mən də yarımın nəfəsiyəm. Onu heç kim sevə bilməz, nə qədər ki sevirəm mən. Odur qəlbimin dərin içlərində gizlətdiyim həmin adam. Odur sevdiyim adam, onun ürəyində başqadır yeri tamam. Odur qəlbimin dərin içlərində gizlətdiyim
adam onun yüreğimde başkadır yeri tamam. Sonra Maarif əsgəri qutarandan sonra verdilər Göytəbiyə, Cəlləbada. Orada işləməyə başladı manga komandiri kimi. Maarifin 26 əsgəri var idi, onun hərbiçi yoldaşları gəlmişdi, özünün əsgərləri gəlmişdi, sırf özünün əsgərləri, Cəlləbadda olan əsgərləri. Onlar 3 ilə başı uşağı idi, həmişə mənə şəkilləri göstərirdi, deyirdi ki, ayına, bunlar mənim ali təhsilli əsgərlərimdir, özüm də tanımlamıyor bu uşaqlardan. Həm yaşda böyüdülər məndən, həm də ali təhsilli uşaqdılar. Onlar üçünə gəlmişdi yas mərasimində, deyirdilər ki, ana, Maarif elə bir uşaq idi ki, əsgərlərin hamısı Maarifi sevirdi. Maarif elə bir komandir idi. Təlimə zada gedəndə bütün əsgərlər sevinirdi ki, bugün Maarif gedəcək. Maarif bir tikəsi min tikə böləm uşaq idi. Orada uşaqların yeməklərini də aparırdı, çaylarını da aparırdı. Maarif elə Cəlləbadda onunla aprel döyüşlərində də iştirak elədi. Aprel döyüşlərində yaxşı iştirak elədiyinə görə təlifnamən əldə təlif olundu. Sonra bura gələndən sonra Tovuz döyüşlərində də iştirak elədi. Maarif özü təlim görmüş uşaq idi, taktika görmüş uşaq idi. Onlar günlərlə, aylarla poligonlarda təlimdə olurdular. Çox çətin həyat tərzi var idi, çox. Bir kərəm onun ağzından yoruldum sözün, bezdim sözün işitmədim. O cür bağlı idi işinə. Çox sevirdi işin, doğrudan da çox sevirdi işin. Maarif özü çox xeyriyyəçi uşaq idi. Balam olduğu için demirəm ha. Bax, xəstəyə əl tutan, kimsə sizə əl tutan. Bir kərəm təlimdən gəlmişdi, gördüm səsi çox yorğundu. Dedim, ana qurban, nə olub belə? Dedi ki, ana, həm təlimdən gəlmişəm, həm də ki, Qobustandan gəlmişəm. Dedim, Qobustanda xeyri ola. Dedi ki, orada iki də kimsəsiz, imkansız ailə var. Biz hər ay onlara yardım aparırıq. Qrup komandiri ilə gedmişdi ora, axırıncı dəfə. Dedi ki, ana, narahat, əgər ora gedib gəlməsəydim, qəlbimdə bir miskil qalardı ki, o evə gedib yardım eləmədim də, çünki biz səhər təlimə gedirik. Allah ona bir ürək vermişdi, ürək çox geniş idi, çox böyük ürək var idi. Balam olduğu üçün demirəm, çox peyğəmbər kimi bal idi. Elə bir balalar həyata, nə bilim, çox az gəlirlər. Komandirə gəlmişdi, deyirdi ki, ana, mən onun vəsiyyətini həmişə yerinə yetirəcəm. Birinci növbədə deyir, getdim o ailədəydi, Maarifi deyir, mən yanımda görmədilər, çünki axırıncı dəfə mən Maariflə girmişdim. Şəhid olmağım biləndə çox narahat oldular. Mən deyir, ana, deyir, onun vəsiyyətindir, canımda nə qədər can sağlığı var, həmişə yerinə yetirəcəm, o ailəyə nə qədər imkanı var öz maaşımla, həmişə yardım eləyəcəm. Maarif çox hörmətçil olan idi. Orada Cəlləbadda da işləyəndə özünə hörmət qazanmışdı. Burada da elə kvartirant qaldığı yerdədir. Onlarla həyətdə bir də ailə qalırdı. O qızın tək qız idi. Nə qabatısı var idi, nə qardaşı. Deyirdi ki, Maarifim özümü qardaş götürmüşəm. Ancaq Allah o qardaşı mənim əlimi biz aldı. Ancaq mən elə hesab edirəm ki, mənim balam ölməyib. Çünki elə balalar heç vaxt ölmüş. Ancaq bir də Allahdan arzum budur ki, yuxularıma girsin, yuxularıma girməyir. Elə arzulayıram ki, yuxularıma girsin, təsəlli için. Mənə desin ki, ayağından yeri bıraktı, məndən sarıla rahat olma. Bircə o kəlməsini istəyirəm ki, mənə təsəlli versin ki, ana, məndən sarıla rahat olma. Ancaq yuxularıma girmir. Yenə qədər yalvarıram Allaha ki, yuxularıma girsin, girmir. Nə bilim. Maarif ki, oradan Kəlbəcərdən sonra, aşağı düşəndən sonra Füzuli, ondan sonra Cəbrayıl, ən çox da Hadrutda. Hadrutda çox onların çox pis döyüşləri oldu. Sonra Xocavəndin Tux kəndində. Orada mənə zəng elədi ki, ana, biz pusquya düşmüşük. 40 nəfər uşaqla onlar pusquya düşmüşlər. Yanlarında bir də Bakının kəndindən idi, Fuad adında bir də uşaq idi. O şəhid oldu orada. Təsəvvür edir ki, onlar, ana dedi, bir əyağın, deməli, ciyəni bir əyağın bağladıq Fuadın əyağına, bir əyağın da özümüzə o göstəbəkdir, yeri şəridir. Ağzımız, burnumuz, başımızdır, çılxadır, torpağıdır, eşə-eşədir, gəldim meşəyə. Hərəmiz yandıq bir dəmiş ağacın dalında, mən dedir, dua bilmirəm. Fatihə surəsindədir, İxlas surə, can şirindir. İxlas surəsindir, nə qədər deyirəm ki, ay Allah, özüm müğayət oldu da bizdən. Ancaq o pusqadan deyir, çıxdıq. İki gündən sonra məzən gələdi ki, ana, biz Xan kəndinə gedirik, Xan kəndi yolu ilə Şuraya gedəcək. Axırıncı dəfə o Şuşan kəndində danışdı mənə, mən işləyidim. Zən gələdi ki, ana, biz ucaq Şuşan kəndində, inana bilmədik. Doğrudan iş yoldaşım aldı telefonu mənlə, dedi ki, Şumarif, harada sus? Dedi ki, Xancandayı Şuşan kəndində, dedi, maşallah.
Dedi, hə, çünki birinci biz götürürük də oranla. Doğrudan çox şeylərdir ki, nəsiyyət verir ki, Marim, özündən mağayt ol. Axırıncı dəfə orada danışdıq. Sonra dedilər ki, telefonlarını alıblar, Şuşa çox hündür yerdə üzüzdə bilirsiniz. Set yoxdur, hələ o minimalla düz 16 gün Marifdən xəbər gəlmədi. Şuşan alınma xəbərin prezidentimiz elan elədi. Çox narahat idi Marifdən sarı. Döyüş qutarmayınca narahat görün, deyirdim ki, döyüş qutarmayınca telefonlarını alıblar, arxan edim, orada set yoxdur. Nəsə, müharibə qutarandan sonra çox belə bitər oldu. Dedim, ayala, Nurcan, çünki Marif elə bir uşaq idi ki, bizi heç vaxt narahat eləməyə qalmağa qoymadı. Kimdən də olsa telefon tapacaqdı, o danışacaqdı ki, ana, mən sağam, salamadım. Mənim qardaşımın qayrının yezləsi var, o da Marif ilə bir yerdə işləymişdilər, Cəlilabadda, o şofer idi. Biz onunla əlaqə saxlayırdıq. Çünki o imkanları çox idi. Həkimlə əlaqə saxlayırdı, orada olanlarla əlaqə saxlayırdı ki, Marifdən biz bir xəbər. O da mənə deyirdi ki, Sevda xala, valla narahat olma. Mən zəngləşirəm həkimlə. Həkim deyir ki, Marif nə yaralıların içində var, nə də şəhidlərin içində, düz 7-sinəcən. 7-sində də ki, Şuşa qalasının alınmasında. Deməli, qrup komandiri deyir ki, Marifin yaxınlığına namir düşdü. Mən deyir, 5 saatdan sonra deyir, özümə deyir, gəldim. Fikrim elə Marifdə qalmışdı. Gözümə çanda deyir, gördüm ki, oca Marif şəhid olur. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Şəhidlər ölmür, həmişə bizimlədir, o ruhu bizimlədir, həmişə yaşayır. Hələ də minana bilmirəm balamın ölməyini, elə bilirəm ki, dəhşətli bir yuxun içindəyəm. Uyxudan da həyatım boyu var. Bir kərəm zəng elədi, o şey müharibənin içindəydi, de ana səhvi də söz deyəcəm. Ancaq ki, biraz təhərrür gələm. Birdən şəhid azad olsa, o bilirdi, mən onu çox istəyirəm. Hələ öz dediyi sözü deyəcəm. Dedik ki, qaraçılıq eləməkinən, ana. Dedim, yox, Allah eləməsin, ay Marif. Dedi ki, ana, mən şəhidlərdən artıq duyurum. Dedim, yox, alın qurban, nə artıqsa, nə dəsik. Ancaq istəmirəm sənə heç nə olsun. Heç nə istəmirəm sənə heç nə olsun. Çünki bilsə nə tərifdir. Mən bu işlərə balam elə zülümlə böyük. Onlar 9-cu sinifdə o kümədə yaşayırlar. Bu ev 3 ildir, 4 ildir dikilib. Heç Marif əməlli başlı bu evdə oturmadı. Həzrət Afazanına and olsun. Deyirəm, kəşkə ay bala. Hələ o kümədə yaşayırdım, ancaq sən sağlıydın. Şörçəlik tapıb yedim, ancaq sən sağlıydın ay bala. Zülümlə, zillətlə dikdi, ancaq heç oturmadı bu evdə. Mən deyirdim ki, Marif, mən atın ölüb kildə rəhmətə gedib. Qardaşları o ata vəz olarsan. Hələ elə də iyi olurdu, atalıq elirdi. Ramiz ilə danışanda dedi ki, Ramiz nə danışırsa, mən sağ salamat gələcəm, darıxma. Elə sən üçün toy edəcəm. Ramizi çox istəyirdi, çox ədsiz, ədsiz. Qardaşlarına çox bağlı uşaq idi. Çox istəyirdi, hər yerə, yeni ildə gəlirdi. Zəng gəlirdi ki, Təbriz siz də gəlin, Ramiz xala, siz də gəlin. Həmişə hamını bir yerə yığırdı. Elə bir uşaq idi. Hamını bir yerə yığan uşaq idi. Nə bilim, 26 yaşı var idi, ancaq ki, ağlı, ürəyi çox böyük idi. Çox, çox, çox. Deyirəm, bəlkə də o Allahın səbridir. Allah mənə səbir verir. Bilim, hələ də ağlıma çatmır ki, Marif həyatda yoxdur. Deyirəm ki, bir dəyə gəl, bəlkə də bir saniyə artıq fikirləşsə, bəlkə də dəli olmaq dərəcəsində gələrəm ki, Marif həyatda yoxdur. Arzulayırdı at olmağı, ən böyük arzusu at olmağı idi. Deyirdim, anın qurban, kəşkə bir qolun olmayıydı, bir qıçın olmayıydı. Ömrümün axırına kimi sənə baxardım. Kəşkə ancaq nəfəsi gəliydi. Kəşkə nəfəsi gəliydi. Arzulayıram qazı olmağı, arzulayırdım qazı olmağı. Mən o gəlməyinə 10 dən qurban dedim. Mənə yaşlı qadınlar dedi ki, Sevda qızım, məsləhətdir ki, gəlincə kəskinə qurbanların. Üçün düz gəlincə kəsdim. Müharibə qutarınca elincə elə düşdü ki, dedim Allah qismət eləsin, gəlsin, o 7 dəyə qurbanı mağar quraram həddə. Bütün gəlib gedənlər yiyər ehsanı o 7 dəyə qurbanı çıxıb gedər. Ancaq qismət olmadı. Ancaq qismət olmadı. Mən onun üçün nə qədər dualar eləyirdim, nə qədər dualar eləyirdim. O 15 gündən sonra bir kərəm danışdı, Həzrət Abbasın adına and olsun, nəzirdən niyazdan çıxmışdım.
telefonu verdim arvadına, qaçdım mağazinə. Qarşıma kim çıxdı, konfeti payladım. Qarşıma kim çıxdı, düz bu məhəlləyə gəlincə yarısında verdim qardaşımın nəvəsinə ki, payla uşaqlara. Payla uşaqlara. Ancaq Allah heç bir duamı qəbul eləmədi, heç bir duamı. Aprel döyüşlərindən çıxdı sağ salamat, Tovuz döyüşlərindən çıxdı, Şuşaya canda dipdiri getdi. Mənə deyirlər ki, sənin qurbanların saxlayıb onu. Deyirəm, qoruyan Allahım, onda da qoruyub da balam. Qorumadı, qorumadı. Çünki Marif yaşamağa haqqı olan bir uşaq idi. Çünki nə bir, Marifdə elə bir şey yox idi ki, onda çatışmayan cəhət yox idi balamın. Balam olduğu için demir ama Marifdə çatışmayan cəhət yox idi. Elə bilsin ki, Allah o seçilmiş uşaqlar hamısını bir dənə bir dənə apardı öz dərgahına ki, bəlkə yaşayan bir günah eləyər. Uşaqlıqda çox mehriban uşaq idi. 2013-də əsgərliyə çağırıldı. Nur Əli 2 nömrədir. Xüsusiyyətlər qurban qoşunlarının. Mən çox fəxr edirdi ki, qardaşım xüsusiyyətlərdə xidmət edib. Xidmət dövründə aprel döyüşlərində iştirak elədi, Tovuz döyüşlərində iştirak elədi. İkinci vətən müharibəsi başlayanda bizə zəng elədi ki, yəni sizi çağırıblar yoxsa yox, həmişə bizdən narahat idi. Mən də zəng elədim ki, yox, çağırmıyorlar. Yəni, çox mehriban uşaq idi, vətənsevər uşaq idi. Yəni, heç vaxt gəlib öz işindən danışmırdı, hərbidən danışmırdı. Məxfiçiliyi qoruyan idi. Göstərdiyi xidmətə görə yəni, təltiflər olunub, Kəlbəcər uğrunda, Şuşa uğrunda. Döyüşdə zəng eləndə, dedim ki, özü qoru da, sən bizə qayıtmalısan, lazımsan bizlərə gələcəkdə. Dedim, mən sağ qayıtacağam. Mən səhər toy eləmək fikrim var, o gün mən də səbirsinə gözləyirəm. Yəni, ağlımıza gəlməlidir ki, Marif şəhid olar. Döyüşdə qutarmışdır, şu an qələbəsini qeyd edin. Bir gün sağ qayıdacaq, ancaq şəhidliyi kismət imiş. Oktyabr 29-cu axın zəfərə əlaqə saxlayıb evinə. Bizə dedi ki, biz şu an kəndləri döyüşə daxil olub. Biz heç kim inanmırdı. Sonra, bir həftədən sonra şu an məruzası oldu, azaddır. Azad olunması haqqında. Qələb oldu. Şuşaya kimi gedib çıxanda burnunun ucuda qalmadan gedib çıxdı sağ salamat. O döyüşlərdə qəhrəmancasına döyüşdə şəhid oldu. Toğda olaraq pusquya düşəndə onun döyüş yoldaşları gəlmişdi. Bir nəfər onun sayəsində həyatda dindiyə kimi döyüşdən xilas edib onu, pusqudan çıxarılıb. Geri qaytarmışdı. Şuşada qəlb yarasından şəhid oldu. Ərim Marif 2001-ci ildə birinci sinifə qəbul olunub. O çox mehriban, qabiliyyətli uşaq idi. Xoş xasiyyəti var idi. O bütün bizim məktəb tədbirlərində yaxından iştirak edirdi. Uşaqlarla mehriban idi çox. Deməli, bizim məktəbdə keçirilən 20 yanvar şəhidlər günündə 26 fevral Xocalı günündə olan səhnəciklərdə iştirak edirdi. Çünki onun yaxşı oxumaq qabiliyyəti də var idi. Yaxşı rəsm qabiliyyəti var idi. Bu müharibələr başlayanda o aprel döyüşlərində də iştirak edəmişdi. Bilirdim ki, o orada da yaxşı iyiliyi göstərmişdi, qəhrəmanlıqlar göstərmişdi. Bu döyüşlərdə də onun yaxşı xəbərləri gəlirdi. Mən bilirdim ki, o xüsusi təyinatlarda xidmət edir. Qonşuya şəhid gəlmişdi, elə qardaşının sinif yoldaşı Nizat. Xəmşir Nizatın dəfinində də anasını gördüm, orada yenə soruşdum Marif haqqında, dedi ki, hələ yaxşıdır, döyüşlərdədir. Balam qıl bağırma salıb, ona lalə çalmışam mən. Heç önümə heç üzmə soxdura bilmirəm onu. Onun haqqında o da xatirələr danışaram qızım, o da danışaram ki. Elə bir kimi yazar yazıcı olsaydım, onun üçün kitab yazardım. Mən anam rəhmətə gedəndə sonra getdim ona, şəhər biz zirədə qübrəxanada işləyirdik. Onu iki qarış geldi, mənə işlədilər. Harada olurumsa gələdi mənə dağızı, mən axtara tapadı, mənə kömək eləyərdi. Bir qədim deyirdi ki, bu uşaq sənə əl çəkmədim ki, o mənim balamdır. Elə bir uşaq idi ki, o elə bir mevalla balı reklam üçün demirəm, həqiqəti danışıram. O çox xeyrxalq idi, böyük kiçikə qiymət qoyurdu, əldə əl açıq idi, vətənpərvər idi. Onun üçün, ben her yerde mesela aksakalın başına yığışardılar ama ikisine bizde o ise o çaman idi de onun başına yığışardık biz. Hamımız onun başına yığışardık, anası, halası, dayısı gibi hamımız. Onun başına yığışardık, öyle bir o bize böyle gelirdi. Hem kardeşlerin ata ailesiydi, anasına gelen ahakümeydi.
Çok başka bir uşaq idi, çok. Öyle bir melek idi, geldi gitti. Allah bütün şehitler Allah rahmet eylesin. Qazlarımıza da Allah'tan şefa dilirik. Onlarla da şefa versin. Marif balamız çok hərbiyyə bağlı uşaq idi. Əskərdən sonra da özünü hərbiyyə əsr elədi. Göytəbəy rayonunda başladı bu müddətdən artıq. Qulluq edən. Qaradağ rayonu Döşbətən qəsəbəsi Şivani hərbi xidmətinə ora yolladılar. Orada hərbi xidmətini davam etdirdi. Aprel döyüşlərində oldu. Aprel döyüşlərində ona fəxri fərman ordenlə tərtib elədilər. Tomuz döyüşləri başladı. Döyüşlərdə xidmət elədi. Ondan sonra gəldi Kəlbəzər döyüşləri, Moruq döyüşləri, Hadrutda, Xan kəndi. Bəncə onların hər birində onun medalları tərtib olunur. Kəlbəzər medalı, Şuşa medalı. Ondan sonra da Marif Xan kəndindən anasına 29-u zəng elədi. Bizi səhər-səhəri 6-da Şuşaya qaldıracaq 20 oldu. O sağdan bəri onun əlaqəniz kəsildi bundan. Azərbaycan 14 gün əlaqə kəsildi. Yolun gözsüzdük. Ayın 12-si şəhidlik xəbəri gəldi, çıxdı. Mən onun həm dayısıyam, həm də qaynataşısıyam. Mən Marifi öz balam kimi sevirdim. Marif çox qoruma, ağrəbiyə, bazı qardaşı, anaya çox bağlı insan idi. Çox bir xeyirhaq uşaq idi. İstəyir ki, həmişə bir xeyirhaqlıq eləsin. Bütün şəhidlər, elə bir Allah qala, onları seçib öz yanına qalır, onlar şəhidli qismət edir. Allah bütün şəhidləri rəhmət eləsin, razılığa şəfa versin. Allah dünyamızı sakit eləsin, bayramımız uzalsın. Həmişə Azərbaycanlar olsun. Marif, həm oğul idi, həm kürəkən idi. Çox gözəl, ali həyat sürdülər bunlar. Anasına zəng elədi, dedi ki, gedib istəmədi, nəkəs olmazdı, heç kimə verməsin, mən özüm alacaq. Dedim, mən eləyim ki, bu atamı da qurbandı. Sonra dayısına dedim, dedi ki, istəyirsən verməliyəm. Sintyabrın 9-unda bunların üç illəri oldu, ondan sonra şəhid oldu. Şəhidlik zirvəsi ən alçatmaz zirvədir. Allah bu, hər adama nəsib eləmir. Marifin özü də İndir sənətə çox meyil olan idi, qardaşı deyil olur. Həm sən xeyrxalq, həm də ki gücü çatandan, valla, gücü çatandan ətrafına çalışın, əltan olan idi. Yaxı zamanlar bunun atası xəst olandan sonra bir düşdürdü bunun. Ailənin bütün yükün içində daşıydı. Qardaşları üçün həm ata əvəziydi, həm qardaş əvəziydi. Çox mehriban qardaş, mehriban ailə sahibi. Bu müharibənin içində də anasından bir həndə bu ləqə danışdı. Xəbərdə ki, ayın 12-si gəldi. Göz qeyfuna. Bir millət nə qədər yaşayırsa, o şəhidlər yaşayır. Millətin millət olmağı üçün də, dövlətin dövlət olmağı üçün də, vətənin vətən olmağı üçün də. Hökmən gələk şəhidi verəsən. Bizim Qafqaz coğrafiyası ətsiz dərəcədə ömür burada Fatihlərin, Cahangirlərin gəlib keçdiyi torpaqlar olublar. Biz bu torpaqlarda bu gün, valla billa, şəhidlərin qanı canı baxasına yaşamışıq, yaşayırıq, yaşayacaq. Anasına tövsiyə deyək ki, başı dik tut, ağlama. Ana üçün ağırdır. Mən əvvəl gündən demişəm, deyəcəm, ən böyük ağrı anamdır, ən böyük acı da anamdır. Allah deyir ki, ata mənim kölgəmdir, amma cənnət ayağım, ayaqları altındadır. Üzümü buradan şəhid ağlar tut, deyirəm ki, ağlamasınlar. Çünki onların övladları elə bir mərtəbəyə yetişib ki, əl çatmaz bir zirvədir. Allah deyir ki, gözəl bir övlad yetişdən bir valideynin yeri cənnətdir. Onlar özlərlə bir bərabər valideynlərin də o mərtəbəyə ucaldırlar. Mən birinci Qarabağ qazıcam, amma həmişə bu tanaqlara demişəm. Çünki mənim günahım olmayıb, abu. Biz torpaq gördük birinci Qarabağ müharibəsində. O fəxr eləmək olmazdı. Düzdür, şəhərlərimiz də çox oldu. Amma o şəhidlərin də onda qanı, canı bahasına Azərbaycan torpaqları əldə qaldı. Allah bu gün üçün də bunlar ruhunu şad edəsin. Müharibə başlamamışdan qabaq biz onun ələqə saxlıyordu, poligonlar zad olurdu onun özü.
Axırıncı dəfə biz ilə zəngləşəndə, danışanda poligona getdi. Bu 6 aylardan da yuxarı olsun ki, 6 aydan da çox idi ki, hətta o biz ilə nisə əlaqə də saxlanırdı. Onun sonra işitdik ki, müharibə başlayır. Müharibənin özünün içində də danışırdı. Hətta Şuşanın özünə qədər gedənə qədər mənə əlaqə saxladı, ayın 28-inə qədər. Mən özüm danışdım ona. Şəhid olmaq o deməkdir ki, yəni şəhidin sırf son damla qanına qədər axmalıdır torpağa. Çünki Allahın hüzuruna sırf təmiz çıxmalısan. Müharib də həqiqətən fəxriyyəsi oğlandır. Allah da Allah bütün cəmi, nə qədər şəhidlərimiz var, rəhmət eləsin. Ailələrinə, yoldaşlarına, balalarına başsağlığı diləyirəm buradan. Allah da Allah bundan sonra onun övladları, anaları da Allah onlara ömür versin ki, onları biz həyatda yaşadaq. Şəhidlər ölmür. Şəhidlər həməşə bizim yanımızdadır. Və müharibə şəhadəti ilə, şəhid olmağı ilə fəxr edirəm şəxsən, bir bazanaq olaraq, bir qardaş kimi olaraq, mən onunla bir yerdə böyümüşəm. İmamın şəhadəti ilə fəxr edirəm ki, yəni o, o zirvəyə ucaldı, o zirvədə ki, bizim ucalacağımız bir zirvə deyil, sırf onlara aid olan bir zirvə idi o. Orada da dünyaların, yəni ki, torpaq uğrunda mı, din uğrunda mı şəhadət yetişdilər. Allah rəhmət eləsin hamısına, hamısına da başsağlığı verəcəm bunlardan, bazılarımıza, analarımıza, bütün Azərbaycan xalqına. Əli Maarif, mən yoldaşım. Biz birlikdə böyümüşük. Bir boğulda idayırız olmuşuq. Çox mehriban olmuşuq. Təlim adı ilə getdi. Sonra öyrəndim müharibədir. Mehriban insan idi. Mən onu fəxr edirəm, həqiqətən də. Çox gözəl insan idi. Sentyabr 26-sı yola saldım. 28-ci günün məqdiləş vatandan bura gəldim, Həsnəvada. Gəldim, qaldım burada, sizə danışırdıq telefonla. Nə bilim, ağlıma gəlməzdi ki, şəhid olardı. Həqiqətən də. Cənazə həyata gələndə şok deyil. Məscidə yada getdik ki, onun üzünü görək, göstərmədilər. Bu günə kimi deyirəm ki, bəlkə də ya telefon gələr, yuxularımda, yadımda da görürəm. Gecəsi gələndə adam darıxır. Çox çətindir, bibim ağlayır, o bibim ağlayır, mən də qalım ortada. Dözmək olmur, həqiqətən. Yalnız bu yolda canından keçməyi bacaran qəhrəmanlar yetirən xalqın şəhidi olur. Azərbaycan yenilməz, mübariz xalq olduğunu şəhidlik zirvəsinə uçalan övladlarının şücaəti, oğul itkisinə mətanətlə dözən müqəddəs anaların dəyanəti ilə təsdiqləyir. Anasının laylası ilə böyüyən oğul, vətən sənə nə yaman şirin layla çaldı ki, yuxun əbədi oldu. Başı dik, qəddi əylən ana. Bəzən ilahinin insana bəxş etdiyi ən xoş töhfələrlə, bəzən də dəhşətli hadisələrlə qarşılaşırıq. Qoy ölüm sevinməsin. Qismətinə şəhidlik düşən oğlum Maarif ölmə qələbə çaldı. Ölmədi, ölməzlik qazandı. Bu mənalı ölüm səssiz küysüz ölənlərlə eyniləşə bilməzdi. Suallar qarşısında aciz qalan, gözləri bulud kimi dolu, boşalan qadın. Baş tacın ölümü ilə elə həqiqəti təsdiqlədi ki, qəhrəmanın özünü vətən uğrunda mübarizədə ölümə qalib gəlməklə sübut elədi. Unutma ki, şəhidlik yüzlərdən, minlərdən birinə qismət olur. Doğrudan da kədərin ən yüksək dərəcəsi özünün əks qütbünə çevrilib səadətə dönə bilərmiş. Həyat davam edir. Dərd insan üçündür. Həyatda hər şey unudulur, amma sonsuz dünyada unudulmayan, torpaq uğrunda, vətən yolunda şəhid olan, onun keşiyində həmişəlik qalıb sərhəd daşına dönən oğullar əbədi yaşayırlar. Qoy bu, bizim hamımızın təsəllisi olsun. Selfie, selfie, selfie.